Hamıya salamlar dostlar. Bugün sizlerden birlikte sinif yoldaşım Hilal'dan özümüzü rəngləyib gizləmə oyununu eləyəcəyik. Yəni oynayacağıq. Dostlar, indi mən bu oynadığım şəkildə eləmirəm. Yəni eləmirəm bu videonu. Yəni indi editləyərək eləyirəm. Nəfəsim getdi. Nəysə. Gördüğünüz kimi dostlar, ben burada indi özümü rəngləyirəm. Divarın rəngini aldım. Elə də rəngləyirəm. Bilirəm, bu əslində bunun başqa oyunu var, daha maraqlısı var. Amma burada xətləri özünüz çəkmək kimi şeylər də var. Ondan görə də mən bu oyunu oynadıq biz. Bu arada mənim sinif yoldaşımın da burada kanalını koyacağım aşağı. Adı Nihat XP'dir. Hilal çaşdım. Dostlar, Hilal XP. İndi burada gördüğünüz kimi. Bu arada biz burada indi isti soyuq eləyirik. Dostlar, like atıp abone olsanız çok sevinirim. Ve dostlar, Nihat XT kanalında 200 abone olduk. Dostlar, bunun için həqiqətən də çox sevincliyəm. İndi gördüğünüz kimi dostlar, biz burada isti soyuq eləyirik. Burada mən səhv bilmirəmsə, indi mən isti deyirdim. Yox, soyuq deyirdim. Yanlışdı. Dostlar, hayır. Sesim gitti. Bayaqçı sesim gitti. Dostlar, burada bundan sonra mən izləməyə dostlar, like abone olmağı unutmayın. Nətər izləyirlər. Burada mən əslində bilmirdim nətər onu izləmək olar. Buralarda buraları biraz hızlandıra bilməyi yoxlayasam. Dostlar, burada gördüğünüz gibi ox işarəsinin yerində indi keçdi. Dostlar, orada gördüyünüz ox işarəsi yerində adamları izləmək olurdu. Amma indi mən izləyənmə oyun bağda qalıb. İzləyənmə ona görə çünki niyəsə oyun məndə bağda qalmışdı. İzləyənmədim. Bir də dostlar, mən dediyim kimi dostlar, bu kanalıma da abone olsanız həqiqətən də çox sevinərəm. Bütün videolarım həqiqətən çox izlənir, amma sadəcə like ya da abone olmur. Zəhmət olmasa bu videodan 3 like gözləyirəm. 3 like. Evet dostlar. Dostlar, mən Nihat XT kanalıma. Dostlar, indi ekran çıxdı. Nihat XT kanalıma abone olsanız çox sevinirim. 202 aboneni. 202. Bu arada dostlar, arkadakı səslər biraz qəribə ola bilər. Uşaq səsi gəlsə bağışlayınız. Oraya kəsərəm. Dostlar, like atıp abone olun dediğim kimi. Burada dostlar, Hilal Pelekanın arkasını gizləyir və burada vaxt qurtarır və qazanan mən oldum. İlk turda. Dostlar, indi başladıq. Dostlar, indi qabağınıza çıxdı Hilal XP. Dostlar, indi ikinci tura başlayırıq. Burada mən çark çevirəcəm indi. Çevirdik. Aslında dostlar, bu video çox biraz uzundu. Yəni çox deyirəm. Yəni əslində çox da uzun deyil. Sadəcə 11 dəqiqədir, amma bunu editləmək mənim üçün çox vaxt aparacaq. Ona görə də 2 maçı göstərəcəm mən sizə. Burada indi dostlar, Hilal gəlir, mənə özünü göstərəcək.
Gördüyünüz kimi qabağımdakı Hilaldır. Burada dostlar Hilal sola getdi. Mən buradan biraz bir şeyler başa düşdüm, neynəmir. Ondan görə də indi görəsiz nələr olacaq. Dostlar bir də dediyim kimi Nihat XT kanalı və Hilal XP kanalına da abone olun. Onun kanal 74 abonedir. O da 100 abone olmaq istəyir. Zəhmət olmasa onu da 100 abone edəyək. Burada gördüyünüz kimi gördüm Hilalı ama vura bilmədim. Biraz belə qaçdı, vura bilmədim hələ də. Vuramıram. Hilal axtarıram. Hop tapdım. Ama vuramıram. Hilal çox yaxşı qaçırdı burada. Dediyim kimi mən əslində 3 maç elədik. Bu da çox vaxt apardığına görə mən 2 maçda nələr oldu onları göstərərsəm. Buradan qabağına çıxdım. Qabağına çıxacaqdım. Burada tapdım. Burada Hilalın rəngi çox vaxt belə bu rənglərdən olduğundan görə də gördüm onu yuxarı qalxdı. Biraz çətin idi onu görmək. Orada yatağın üstündə hoppanırdı. Bildim ki oradan pəncərədən hoppandı. İndi Hilalı axtarıram, tapdım. Burada bir dənə deyəsəm vurasam, bir canı aparasam. Yox, bir canı aparmışdım, indi tam canı apardım. Dostlar, video bu qədər idi. Əslində video daha da uzun idi. Sadəcə mən çox da uzun eləmək istəmirəm. Yəni video bu qədər idi. Sağ olun dostlar. Bye bye.